Müğənni Rafet El Roman özünü qısırlaşdırıb. 54 yaşlı Türkiyəli müğənni Rafet El Romanın son açıqlaması gündəm olub. İfaçı yenidən övlad sahibi olmamaq üçün əməliyyat etdirdiyini etiraf edib. Artıq övlad sahibi ola bilməyəcəyim deyə Rafet açıqlamasında deyib. Qeyd edək ki, Rafetin Tuğba Altıntopla 6 illik evliliyindən iki qızı, sevgilisi Yeşim Er Yıldırımdan Edvan adlı bir oğlu var. Hazırda o, özündən 24 yaş kiçik Yaseminlə sevgilidir.